Dünənki danışıqların ilkin nəticəsi olaraq belə bir ehtimal var mı ki, Ukrayna bəzi ərazilərini güzəştə getmək fikrindədir? Mən düşünmürəm. Çünki, məsəl üçün, Kırım söhbətinin 15-20 il bundan sonraki mərhələyə qədər uzadılması bizdə belə bir təəssürat yaradır. Yox, mən... Sanki adamda belə bir fikir formalaşır ki, hə, əsas məsələ heç olmasa Donbasa qədər çəkilsin Rusiya hərbi qüvvələri. Siz əgər diqqət edirsinizsə, Ukrayna prezidentinin çıxışlarındadır və bu danışıqları aparan nümayəndiyyətin üzvlərində, əksəriyyətin fikirlərində ana bir xətt var. Ukraynanın 1991-ci sərhədləri daxilində bütün məsələlər öz həllini tapacaq. Hə, biraz gec, biraz tez, o başqa bir mövzudur. Çünki siz əgər diqqət elədirsə, dünən nümayəndiyyətin başçısı David Araxamiyanın açıqlamasında belə bir məqam keçdi. O bildirdi ki, bəli, bu danışıqlarda müəyyən razılaşmalar var. Ukrayna özünün əslində təkliflərini dünən təqdim elədi və biz görürük ki, artıq 4-cü mərhələ danışıqlarda Ukrayna getdiksən öz mövqelərini gücləndirir. Çünki döyüş meydanında Ukraynanın kifayət qədər artıq ciddi uğurları var və Rusiyanın planı pozulub. O baxımdan Ukraynanın əli güclənib və Ukrayna əslində Rusiyanın irəli sürdüyü bəzi deyək ki, tələbləri qəbul edir. Bu hansılardır? Ukraynanın bitərəfliyi və neytrallığı məsələsidir. NATO üzvlüyü ilə bağlı. Zaten siz bilirsiniz ki, Ukraynada NATO ilə bağlı ciddi bir həyal qırıqlığı yaşandı və bir maksimalist gözləntilər var ki, NATO doğrudan da savaş başlayanda Ukrayna hava səmasını bağlayacaq və Rusiya təyyarələrinin və qanadlı raketlərin burada uçuşuna mane olacaq və Ukrayna daha az dağıntılara və itkilərə məruz qalacaq. Bunlar baş vermədiyinə görə Ukrayna da artıq bu savaşın gedişində özünün mövqelərində müəyyən korrektələr elədi. Və bu baxımdan dünən Ukraynanın təklif elədiyi əslində kifayət qədər mən düşünürəm rasional bugünkü şəraitdə, şərtlər daxilində rasional bir davranış idi. Çünki burada elə bir əslində savaşın 35 gün davam etməsi və Rusiyanın ciddi bir əslində irəliləyiş əldə etməməsi Ukrayna üçün bir uğurdur. Bəs mən ona görə fikirləşirəm ki, fürsət düşmüşkən niyə, əgər güclüsənsə, müqavimət göstərirsənsə, niyə Kırımı da həll eləmirsən? Yox, müqavimət göstərə bilərsən, amma Ukraynanın gücü və hücum silahları o səviyyədə deyil ki, ordusu da bu saat o səviyyədə deyil ki, Rusiyanın bütün qüvvələrini həm Kırımdan, həm də Donbasdan vurub çıxarda bilsin. Ukrayna müdafiə oldu və mövqelərini qoruyub. Amma Ukrayna əslində təklif elədiyi məsələ nədir? O təhlükəsizlik garantiyası məsələsidir. Onun məğzi bundan ibarət ki, Ukrayna təklif edir ki, 94-cü il Budapeşt anlaşmasından fərqli olaraq bu dəfə Ukrayna NATO-ya üzvlük məsələsinə baxmır, bir tərəfliyin elan edir, amma ona çox ciddi təhlükəsizlik garantiyaları verilməlidir və bu garantiyanın statusu və forması bugün mövcud olan formalardan fərqlənməlidir. Bugünkü təhlükəsizlik sistemindən fərqlənməlidir. Və onlar təklif edirlər ki, BMT-nin 5 daimi üzvü, ki ora Rusiyada daxildir və bunlardan əlavə Türkiyə, Kanada, Polşa, İsrail və Almaniyada qarantor dövlətlər olsun və orada vacib bir məqam var. Və əgər Ukraynaya hansısa bir dövlət tərəfindən onun ərazi bütövlüyünə, dövlət müstəqilliyinə təhdid olacağı halda bu qarantor dövlətlər 3 gün müddətində üzərinə düşənləri etməlidirlər və Ukraynanın hava sahəsini bağlamağa qədər getməlidirlər və onu müdafiə etməlidirlər. Sözü gedən ölkələr hazırda marağındadır mı qarantor rolunu oynamağa? Hər halda bu sabah, əgər bir hadisə baş versə, onlar zamin duracaqlar mı? Valla ona suala cavab vermək bir mənalı dövlətlər adından çətin məsələdir, amma məncə İndi yeritdikləri siyasətə baxaraq biz nə edə bilərik? Əslində, indi yeritdiyi siyasətə baxaraq, orada bir neçə dövlət var ki, əlbəttə ki, onların davranışları müəyyən suallar və Ukrayna tərəfdən narahatlıqlar, narazılıqlar doğurur. Amma bütün hallarda Ukrayna bütün bunlara göz ardı edərək, məsələn, Çin kifayət qədər bu məsələlərdə təmkinli davrandı, doğrudur. Formal protokol bir açıqlaması verdilər ki, onlar Ukraynanın ərazi bütövlüyünü dəstəkləyirlər. Çünki özlərinin də bir Tayvan, Tibet, Uyğur, Sincan vilayəti kimi problemləri var.